Salam hörmət tamaşaçılar, qanun və icra verişi olaraq biz yenə sizinlə. Bugünkü mövzumuz əvəzsiz varlanma ilə bağlı qanun vericiliyin bizə verilən sərat çərçivəsi səviyyəsində biz onu təhlil edəcəyik. Bacardığımız qədər dəyərli ekspertlərlə, həmin məcəllənin, həmin maddi hüquq normalarının izahına çalışacağıq. Biz ilk öncə dəyərli ekspertlərimizi sizə təqdim edin, sonra biz mövzumuza qayıdacağıq. Səid Nur Təbrizi, psixoloq. Buyurun Səid müəllim, bizim gözəl Nur Təbrizimiz. Buyurun. Çox sağ olun, təşəkkür edirəm. Mən də öz növbəmi təbii ki, sizə dərin təşəkkürümü bildirirəm və salamlayıram dəyərli həmkarlarımı və Dünya Televiziyasının çox sevimli, sevilən tamaşaçılarını salamlayıram. Və mənim sağ tərəfimdə əyləşən Azərbaycanımızın, hətta deyərdim ki, fəxri olan vətəndaşlarından biri olan Şəddad müəllim. Mən sizi təbrik edirəm. 100 yaşayasınız. Sizlər bizim üçün bir nümunəsiz. Əlinə kitab alan, əlinə qələm alan hər bir şəxs üçün sizlər bir nümunəsiz. Mən sizi qibdə hissi ilə baxıram, yanaşıram. Və o bir məsəl var, deyir, general olmaq istəməyən əskər əskər deyil. Təbii ki, biz də istəyirik ki, sizin o fəth etdiyiniz o zirvələri biz də fəth eləyək. Təbii ki, amma çalışmaq lazımdır, oturmaqla olur. Gərək o qədər xəstəniz olar ki, siz akademik olasın. Elə siz psixoloq qalın, xəstəniz az olsun. Hə, mən o sahələrdə müəyyən nailiyyətlər əldə eləmişəm. İnşallah, əysən. Yəni, mən sizi təbrik eləyirəm və sizlə fəxr eləyirəm. Sadə bir Azərbaycan vətəndaş kimi sizlə fəxr eləyirəm və bundan sonra Allahın sizə verdiyi ömrü ən azı bugünə qədər yaşadığınız kimi şərəfli, gözəl, fəxr edici və xoşbaxt yaşayası və sizi sevənlər də həmişə sizə baxıb, bizlər də onların sırasında fəxr edək və sevinək, üzümüz gülsün. İnşallah, çox sağ olun, dəyərli üçüncünüzə görə. Və qaldı mövzumuz, çox yaralı mövzumuz mənim üçün. Mən bir şeyə anlamaq istəyirəm ki, bizim bu, həmin o, belə deyək də, o ünsürlər ki var, o mövzunun adı nə idi? Əvəzsiz varlanma. Yox, əvəzsiz sözünü xatırlamaq istəyirdim sadəcə. Bu əvəzsiz ki, varlanmaq istəyirlər. Əvəzsiz sözünün açılışı, yəni heç nə ödəmədən, bəli, yəni bəli, pul vermədən, bir şey qarşılıq vermədən, qarşılıq vermədən, heç bir əsası olmadı. Sən o ifadəni xatırlamaq istəyirdim ona görə. Onlarda ümumiyyətlə qürur var, yoxsa yox? Onlar qüruru nə olduğunu anlaya bilirlərmi? Qürurlu olmaq lazımdır. İnsani sifətlərdən, heysiyyətlərdən ən öndə gedəni qürurdur. Qürursuz, əgər bir insan yaşayırsa əgər, mən şəxsən elə birisinə insan deməkdə çətinlik çəkirəm. İnsan qüruru ilə, namusu ilə, iffəti ilə, isməti ilə, ləyəqəti ilə insan olur. Sözün əsl mənasında insan olur. Qürurlu olmaq lazımdır. Biz özümüzə sıxışdırmamalıyıq. Biz özümüzə rəva bilməməliyik, layiq olmadığımızı əldə eləməyə. Səhət müəllim, bax, mən sizin sözünün qüvvəti, mən o insanlardan ki, Rusiya Federasiyasının sıx əlaqəsi olan bir şəxsəm, qohumluq əlaqələrimiz də var, çevrəmiz də var, ətrafımız da var. Mən Rusiya Federasiyasının Moskva şəhərində olan zaman bir günləri kimsə mənim mobil telefonuma müəyyən məbləğdə şort qoymaq istəyirdi. Bu şort mənə gəlmədi, bu şort tamamilə başqa bir adama getmişdi. Yəni bir dənə rəqəm səhvi, nömrədə rəqəm səhvi başqa bir adama getmişdi. Bir gün 1000 manat pul qoymuşdu Rusiya 1000 manat pulu ilə, başqa adama getmişdi. O adam ona geri qaytarma edə bilərdi. Siz inansınız, həmən xanıma getmişdi, o, biz ona zəng elədik ki, bəs üzr istəyir, səhvən sizin şortunuzda pul qoymuşdur, o xanım bizə söz dedi. Dedi, sizin pulunuzun nə lazımdır, mənim bu şortumu tezən qaytarmışdı geri. Yəni, bugün Azərbaycan mümkündürmü? Bir misal deyil. Bax, belə bir hadisə, danışdığınız hadisə, oxşar hadisə mənim öz başıma gəlibdi. Kaliningraddan mənə pul göndərdilər. Yəni, göndərməli idilər haqqımı. Və bu 3400 dolar idi. Səhvən o 34 min dolar gəlmişdi. Və pul da mənim adıma yox, başqa bir yoldaş var onun adına gəlmişdi. O yoldaş mənə zəng vurub deyəndə ki, 34 min dolar sizə pul gəlibdi. Axı, mən bilirəm, mən alacağımı bilirəm nə qədər pul gəlib. Mən dərhal həmin insana zəng vurdum. Bax, Rafaildir, canlı yayımdır, zəng vursun, özü çox istəyərdir qoşulsun canlı yayım o insan. Rafail adında cənub zonasında bir insandır, yeri yataqlı deyirəm. Mən ona zəng vurdum, dedim ki, bəs bu 34 min söhbət dedim, bəlkə bacılar zadı var burada, bəlkə göndərib ki, mənə də sonra zəng vuracaq ki, bunları paylaşdırın zəng. Sevindir səndə. Hə, yox, onun bacıları var, Azərbaycanda, bəlkə onlar üçün göndərdiyi pullardır. Ona görə zəng vurdum, dedi ki, bu səhvən gəlibdir, o ayqqabı işlə məşğul olur. Adım məsələ də özü bilən əşələ məşğul, Allah xeyir versin. Yəni, sözümün canı odur ki, bax, belə şeylərdə vicdanlı olmaq lazımdır.
Və bir dənə bir şey deyim ki, yaxınlarda bunu bütün ictimaiyyət bildi, sosial şəbəkələrdə mənə böyük bir yüksək səviyyəli bir insan, imkana sahib bir insan çox bahalı bir maşını hədiyyə elədi və mən onu geri qaytardım. 400 min manat maşının qiyməti var idi. Siz elə olanda biz də zəng edin, dosta zəng edin, biz də sizə istiqamət verin, məsləhət verin, hüquq məsləhət. Yox, sözümün cənabıdır ki, layiq olmadığın şeyi qəbul etmə. Ən azından istər qadın xanımlığına onu layiq bilməsin, kişiysə, ümumiyyətlə kişiliyinə sığışdırmasın. Səhət bəy, mən bir ifadəni vurgulamaq istəyirəm. Ola bilsin, siz onun gözü ilə baxmırsınız. Deyir, sevgi elə bir şeydir ki, siz onun gözü ilə baxmazsınız. Sevgi sevənin dedi, könlü göçək olar. Onun sənin gözü ilə bax, onun nə dərcəsə o hədiyəni verir. Siz öz gözünüzdən yox, onun gözü ilə və onun qəlbi ilə baxın ona. Görək bizim respublikamızın tanınmış psixoloqu, bax bu qadının bu ailəni dağıtmağa, özün ailəsi olurlar, iki evlad olurlar, bu ailəni dağıtmaqda məqsədi nə ola bilər? İki növbədə deyib ki, əgər məsələ realdırsa, o dispanzerə salınmalıdır, orada zəncirlənməlidir ora. Onun şizofrenik problemi var. Bu ruh xəstədir sadəcə. Bu, mübaliqə ilə dedim bunu, amma həqiqət də var idi içində. İkinci, onu deyim ki, mən qətiyyətlə qəbul eləmirəm bir xanımın sözün əsl mənasında xanımın. Çox əfsuslar olsun ki, indi cəmiyyətimizdə bəzən... O kateqori insana mən xanım demərəm. Ay, öpürəm. O kateqori insana. Əgər mən olaraq xanım da... deyəndə... Əsl xanımlara hörmətsizlik eləmiş olaram, elə bilirəm. Mən bu xanıma da xanım deyim, bu xanıma da xanım, ona da xanım deyim. Bəs onda mən bunları təhqir edirəm, elə bir. Çünki bu insanları, bu eybəcərin sırasında adını çəkirəm. Nəysə, yəni ki, indi biz məsələdən tam məlumatlı deyilik. Bir tərəfli məlumat aldıq. Hə, yəni qarşı tərəfin cavab vermə hüququ var. Bəli, biz əhsən, biz qanun və cəza verişi hər zaman tərəflərdə biz fəhmi dayıq. Bir tərəfin fikir örgəmə hazır. Mən məsələn, burada bir balaca bir şeydən şübhələnirəm ki, müşahidələrimə əsaslanaraq, təcrübəmə əsaslanaraq, bizim cəmiyyətimizdə bəzi kişilər var ki, qadınları soyub talayırlar. Müəyyən formalarla, ay səni sevirəm filan bəsməkən, pullarını qazanırlar, sonra da arxa çevirib çıxıb gedirlər. Əgər belə bir şey deyilsə, bu qadın bir daha deyirəm ki, bunda manyaklıqdır, xəstədir bu, Azərbaycan qadını adına ləkədir bu qadın və mən onu qətiyyətlə pisləyirəm və o öz uşaqlarını gözünün önünə gətirsin, öz namuslu ləyaqətini, əgər varsa, gözü önünə gətirsin, aynaya diqqətlə baxsın və biraz utanıb xəcərlə çəksin və bu eybəcə çirkin əməllərindən əl çəksin. Zəng eləyir, tamaşaçımız deyir ki, zəng eləyir, anasını və bacını təhqir edir, deyir, mən hətta onu sevirəm. Sənin ailən var, uşağın var, bu ailələrdir, bunu nə sevə bilərsən? Yox, o sadəcə ruhu xəstədir, mən bir daha deyirəm. Mənim həmkarlarım da, məni yəqin izləyirlər, mənlə razılaşarlar, onda ruhi problem var, şizofrenik problem. Amma buyurun, gözəl psixolog. Gözəl günləriniz çox olsun. Mən qeyd eləmək istəyirəm ki, ümumiyyətlə, hər bir məsələnin mütləq və ümumiyyətlə tərkib hissəsi olur və onun səbəbi olur. Nədən yaranır axı bu məsələ və yaxud da hadisə? Gəlin, araşdıraq görək ki, nə üçün axı bu insanlar, belə deyək ki, əsasız varlanmağa meyillidirlər. Sən o hədiyəni geri qaytarmısın. Bax, biz 3 dənə hüquqşünas, 4 dənə hüquqşünas. Bu hədiyəni geri qaytarmanın əsasdan araşdıracaq. Hüquqi yanaşmasına mən bir cümlə ilə fikir bildirim ki, mən orada sadəcə mən öz emosiyamı bildirdim. Bildirmək istədim tamaşaçılara ki, baxın, mən yeri gələndə bəlkə də haqqım olanı qəbul etmədim, öz qüruruma sığışdırmadım. Bax, onu demək istəyirdim. Əhsən. Bax, onu mən demək istəyirdim. Mən öz qüruruma sığışdırdım, o da mənə hədiyəni göndərən kişidir. Mən də kişiyəm. Xeyr ola bir kişi mənə götürüb qalayım, vaqir hədiyə eləməlidir ki. Niyə minnətli qalıram onun qarşısında? Aydın. Mən sual vermək istəyirəm ki, qadın əgər hədiyə etmiş olsaydı, onu götürəcəkdiniz. Ümumiyyətlə. Kişi olduğunu vurdu. Qətiyyətlə. Yox, yox. Kişi özünə sınışdırmamalı. Mən fikrimi bir tam anlamışım, çox özür istəyirəm. Sadəcə bir haşiyə çıxdım ki, yəni səhv anlaşılmasın. Mən ümumiyyətlə, mənim ekspertlərimə, bu dəvət edən ekspert və seçdiyim ekspertlər mənim ürəyimcə və güvəndiyim və elminə, ziyalına, siyasi düşüncəsinə, əxlaqına və davranışına olan insanları mən dəvət edirəm. Mən bu günləri qanun və cəza verişi olaraq, bugün hüququn hər bir sahəsində biz mövzu qoyuruq. Bugün Allahın və dövlətin bizə verdiyi bir səlahət çərçivəsində biz ən azından bizi seyr edən vətəndaşlarımızı hüququ cəhətdən marifləndiririk. Burada psixoloji yanaşma, axsaqqal sözü, Avropa düşüncələri, Azərbaycanın sırf ərazisində olan hüquq münasibətlərini və onun şikayətin verilməsi.
Məsələn, Azərbaycan uzuqa bir dağ kəndini bizdə seyr edən bir vətəndaş var. O bilmir ki, əvvəlsi varlanma nədir? Qoy bizdən eşitsin. İcra və qanun və icra verişindən eşitsin. Və bilsin ki, həqiqətən də bugün o məcəllə 1332 maddədir. Onun içində nələr var, nələr yatır. Biz hər zaman, zaman qanunvericiliyin müəyyən sahələsindən başvururuq və təhlil edirik. Bugün elə bir hüquqşünas var ki, 20 ildir fəaliyyətlə məşğuldur. O əvvəlsiz varlanma və onun meyyarlarını və maddi hüquq normalarını bilmir zaten. Buyurun. Elə bax, o səbəbdən də mən açıqlama vermək istəyirdim ki, bir subyekt fikrimi olaraq bizim nə qədər ki cəmiyyətimizdə şan şöhrətə, parıltılı həyata, dünya həvəsinə və pula son dərəcədə aşiq olan ünsürlər var, o qədər də bax, bu cür fəsadlarla biz bəlkə də hər gün rastlaşacağıq. Pulu çox sevən insanlar cinayətə meyilli olurlar. Bundan əmin olmaq lazımdır. Pulu çox sevən, yenə də deyirəm, pulu hamı sevirik. Çünki bu dünya maddi dünyadır. Bu dünyada pulsuz yaşamaq çətindir. Çünki ən azından çörək almalısan gündə. Amma atalarınız sözü var, hər şey pul da eləmir. Nə eləmir? Ataların belə bir deyimi də var. Hər şey pul həll eləmir. Bəli, bəs mən ora gəlirəm. İnanın, zəmanə nə qədər dəyişirsə dəyişsin, mənim fikirlərim dəyişməyəcək onsuz da. Buyurun, buyurun. Düz mən danışanda deyirlər, sən ilə danışdırıb 90 yaşım var. Bəlkə də ruhumun o qədər yaşı var. İnşallah, yəqin siz əgər 90 deyirsiniz, Allah sizə 90 il ömür versin. Sizlərlə bay, hamımız Allah şərəfli ömür versin. Amin, ya Rəbbim. Ləyaqətli ömür versin. İnşallah. Yəni, demək istəyirəm ki, dəyərli tamaşaçılar, bax, bizi izləyənlər, gəlin, bir anlıq, keçək ayna qarşısına, aynada özümüzə diqqətlə baxaq və görək özümüzü nə qədər tanıyırıq. Biz kimik, haradan gəlmişik, hara gedəcəyik. Biz burada nə üçün var? İnsan aynəyə baxanda öz sifətləri dizgilərə baxacaq. O, belə deyək ki, bəzi insanlar var ki, öz bəcərliyini görmür, amma atalan bir söz var da, öz gözündə deyir, tiri görmür, başqasının gözündə çöp axtarır. Biz ona daha çox meyilik. Bunu Səhət bəy. Yəni, demək istəyirəm ki, ayna deyəndə vicdan aynasından söhbət gedirdi. İndi sizin sözünüzü sonra bir də hamı qaçdı aynanın qabına baxdırsa, heç kəs heç nə çox zaman təkrar altı nəsə bir fikirləri ifadə edirəm. Açıqlayın fikrinizi zəhmət olmasa. Vicdan aynamıza diqqətli olaq. Diqqətli olsaq, biz o vicdanı unutmayacağıq. Və o vicdanımızda ləkə gətirən nələrisə görüb, onları siləcəyik, kənarlaşdıracaq. Amma fəlsəfədə belə bir ifadə var. Batmamaq üçün üzmək lazımdır. Batmamaq üçün üzmək lazımdır, üzəndə diqqətli üzmək lazım ki, batmayaq. Yəni, sahilə çıxa biləsən. Bəli, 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 sahilə çıxa biləsən. Mən keçən verişlərdə də bunu vurgulamışdım. Bəzi insanlar var ki, pisliyindən əl çəkmir, bəzi insanlar var ki, yaxşılığından əl çəkmir. Hətta Avropa mütəfəkkirlərindən birinin belə bir yanaşması var. Deyir, arı biz insanlara, bax, biz insanlara bal vermək üçün şirin axtarır. Amma ilan bəzi insanları vurub məhv etmək üçün, zəhərlənmək üçün acı axtarır. Bəzi insanlar var ki, həqiqə o ilan xislətlidir, acı axtarır insanları zəhərləmək üçün. Bəzi insanlar da arıdır, şirin axtarır, bal toplasın və bütün cəmiyyətdə insanların könlünü oxşasın. Bax, sizin dediyinizi mən praktik olaraq elədim. 3 il bundan qabaq, bir indi artıq emosionalcəsinə ifadə, bir parazit çıxdı qarşıma. Və bu paraziti istədim ki, mənə... Amma mənim xoşum gəlir Səhət bəyin danışına ki, hər bir insanın, negativ insanları həşəratlara bənzədir. Buyurun. Mikrof çıxdı qabağıma. Mən istədim ki, mən düşündüm, bax, sizin baxışınızdan baxdım. Dedim ki, bu insanın az yaş var, 23 yaş var. Bu insan hələ cəmiyyətə bir sağlam bir vətəndaş kimi yetişmək şansı var. Və mən bundan 12 il böyüyəm, mən bunu formalaşdıra bilərəm bəlkə də öz bacarığımla, öz təcrübəmlə, peşəmlə və s. Və mən bunun əqidəsi başqa bir əqidədə idi, müəyyən söhbətlərlə əqidəsini dəyişdirdik və bunun əxlağı tamam bərbat bər vəziyyətdə idi, bataqlığın içində idi, ta o ifadələri, o məsələləri istəmirəm burada efirdə deyim. Çox eybəcər, ağlınıza gələn, gəlməyən hər şey orada var idi. Nəticə? Və mən bunu, belə deyək də, öz düşüncəmcə gətirdim güya düz yola, güya, özüm-özümü aldatdım. Nəticə itibarilə ortaya çıxdı ki, bu heç də düzəlməyib. Sadəcə, nəticə oldu ki, mən filan qədər pulum getdi, saysız. Və bu insan da bugün hal-hazırda məişət pozğunluğu ilə məşğuldur.
Interpress.az sayt hər zaman qanun və cəza verilişinin informasiya dəstəyi vermişdir. Mən hesab edirəm ki, Toğrul müəllimi buradan salamlamaq və ona bizim dəstəyinə görə minnətdarlığımızı bildiririk. Qanun və cəza verilişi hər zaman Interpress.az saytın dəstəyi ilə yayımlanır. Biz Toğrul müəllimi onun kollektivinə buradan minnətdarlığımızı bildiririk. Hər zaman Interpress.az saytı bizi bu və digər formada məlumat barədən yayımlamışdır və bizə dost olaraq xidmət etmişdir. Buyurun. Son dərəcə operativ çalışırlar. Mən Toğrul müəllimə və onların əməkdaşlarına öz dərin təşəkkürümü bildirirəm. Müvəffəqiyyət arzulayıram və bir kəlmə mövzumuzla bağlı bir peşəm etibarilə bir ifadə istəmək istəyirəm. Siz demişdiniz, mən yaralı yerimdir. Bəli, həqiqətən çox yaralı yerimdir. Bilirsiniz necədir, əzizlərim? Xoşbaxtlığın sirri nədədir? Xoşbaxtlığın sirri ondadır ki, insan əlimdə olanla qani olanda o həqiqətən xoşbaxt olur. Biz nə qədər əlimizdə olanları unudub, olmayanların arxasınca qaçacağıq, o əlimizdə olan da düşüb əlimizdən itəcək və biz bütövlükdə bədbəxt olacağıq. Gəlin, əlimizdə olanlarla qani olaq və sevinək, şükür edək və xoşbaxt olaq.